Salam, hər vaxtınız xeyirli olsun, hörmətli dövlət qulluğuna hazırlaşan namizədlər. Mən Rizvan Fikrətoğlu, qanunvericilik üzrə təlimçi. Bu dəfə sizə müəllim kimi fəaliyyət göstərdiyim hazırlıq kurslarının birində keçirdiyimiz sınaq imtahanının 20 sualı ilə tanış edəcəm. Mövzularımız gördüyünüz kimi bu sınaq icra hakimiyyəti, məhkəmə hakimiyyəti, Naxçıvan Muxtar Respublikası, qanunvericilik sistemi, konstitusiyada dəyişikliklər, əlavələr və preambula. Bu mövzuları əhatə eləyəcək. Deməli, Konstitusiyanın 199-cu maddəsindən 158-ci maddəsinə qədər olan testlər burada yer alıb. Mən təklif edərdim ki, bu sınağı ilk dəfə görənlər 20 sualdır cəmi. Ümumi suallara baxsın. Mən indi çevirəcəm. Suallara baxsın. Ekran çəkə bilər və yaxud da ki, ekranda YouTube-da saxlasın. Bu sualları öz üçün yazsın ki, hansı variantda, hansı variantda və mən hər bir testi izah edəcəm. İndi isə mən sizə testləri göstərirəm. Dediyim kimi, siz bunları ya YouTube-da ekranı saxlayın ya da ki, screen eləyin ki, bu sualları özünüz yazasınız, özünüzü yoxlamış olasınız. Mən sizə çevirməmişdən öncə videonu bağlayayım ki, şəklim düşməsin və rahat testləri görə biləsiniz. Baxaq, deməli, ilk 3 ədəd suallar görsənir. Növbəti hissə. Və daha bir növbəti hissə 9 da daxil olmaqla sualların bir qismi görsənir. 12-yə qədər olan suallar, 14-ə qədər, 16, 20 və 20-nin sonu. İndi isə dəyərli namizədlər, sualları izah edək, suallar üzərində danışaq. Konkret olaraq, belə deyək də, cavablar nədirsə, biz bunları necə tapdıq? Həm belə deyək, mövzuları təkrarlamış olacaqsınız, həm də ki, suallarda cavab tapmış olacaqsınız. Birinci sual görürsünüz, bizdən doğru fikirləri soruşur. Çox vaxt namizədlər nəyi qarışdırır? Məsələn, doğrunu soruşur, yanlışı götürür. Yanlışı soruşur, doğrunu götürür. Mən test imtahanlarında, şəxsən özüm imtahanda olanda onun altına xətt çəkirəm. Yəni gözüm görə bilsin ki, bu doğrudan söhbət gedir. Düzdürmü? Sualların tematikası, məsələn, A, B, C variantlarına baxıram, görürəm ki, sual preambuladandır. Və burada qeyd olunub ki, Ali Arbitraj Məhkəməsi Konstitusiyaya qüvvəyə mindiyi gündən İqtisad Məhkəməsi adlanır. Preambulanın 12-ci, axırıncı bəndidir bu. 12-ci bəndidir. Bəli, İqtisad Məhkəməsi adlanır. Və qüvvədə olan qanunla müəyyən olmuş səlahiyyətləri həyata keçirir. Bura fikir verək, dəyərli yoldaşlar. Düzdür. Konstitusiyamızın 158 maddəsində qanunvericilik sözü işlənilmir. Qanunvericilik sözü 158 maddədə yoxdur. Amma preambulada qanunvericilik sözü işlənilir. Baxın, burada qanunla yox, qanunvericiliklə olmalıdır. Yəni problem odur ki, buradakı cümlə qanunvericiliklə olmalıdır. Yəni qanun, məsələn, bir qanun, məsələn, dövlət qulaqda qanun. Amma qanunvericilik isə bir neçə qanunlar, burada fərman da ola bilər, digərlərdə və s. Yəni bir növ toplu, külliyyat. Məsələn, bizim fənnin adı nədir? Qanunvericilik fənni. Biz nə keçiririk burada? Konstitusiya keçiririk. Biz burada müxtəlif qanunları keçiririk. Konstitusiya qanunları hətta keçiririk BA digər qruplara. Kargüzarlıq haqqında təlimat keçiririk ki, o təlimat prezidentin fərmanı ilə təsdiq olunur və s. Deməli, burada olacaq nə? Qanunvericiliklə. Yəni, elə bizdən doğru fikri soruşur hələ ki. Yəni, bu səhv fikirdir, göründüyü kimi. Baxırıq B variantına. B variantı deyir ki, bu konstitusiya qəbul edildiyi günədək Respublikamızın ərazisində qüvvədə olan qanunla və başqa normativ xarakterli hüquq aktlar konstitusiyaya zidd olmayan hissəsi öz qüvvəsini saxlayır. Düzdür. Burada, dəyərli yoldaşlar, burada problem bilirsiniz nədir? Deməli, ikinci, preambulanın ikinci bəndi, preambula 12 hissədən ibarətdir, 12 məddən ibarətdir. Burada normativ xarakterli yox, normativ hüquq haqları olmalıdır. Xarakterli sözü artıqdır. Yəni, normativ hüquq haqları siz keçmisiniz, biz bilirik onlar hansılardır. Konstitusiya, referendumla qəbul olunmuş aktlar, qanunlar, fərmanlar və digərlər. Amma yəni bizdə burada yazılan normativ hüquq haqları xarakterli deyil. Ona görə bizim B variantımız yanlışdır.
S-yə baxaq. S-də deyir ki, bu konsert qüvvəyə mindikdən sonra bir il müddətində yerli özünü idarə haqqında, yəni bələdiyyə haqqında qanun qəbul edilmə və bələdiyyələrə seçkilər keçirilməlidir. Dəyərli yoldaşlar, burada bir il yox, 2 il müddətində olmalıdır. Və buna görə bu yanlışdır. Yəni burada dediyim kimi bir il yox, 2 il olmalıdır. Digər bənd varianta baxırıq. Konstitusiya əlavələr prezident və yaxud da Milli Məclisin azı 63 deputatı təklif eləyə bilər. Hə, bu bizim doğru bəndimizdir. Bu da belə deyək də Konstitusiyanın 157-ci maddəsinə aiddir. Yəni Azərbaycan Respublikasının konstitusiyasına əlavələrin təklif edilməsi təşəbbüsü maddəsindəndir. 157-ci maddədəndir bu ifadə. Və bu düzdür, bəli. Amma deputat sözü olmasaydı burada bu dəyişikliyə aid olacaqdı. Yəni konstitusiya dəyişikliyi prezident və yaxud da Milli Məclis təklif edir, amma bizdən belə deyim də əlavələr soruşursa azı 63 deputat olmalıdır. Yəni birinci sualımızın cavabı D variantı. Keçək növbəti sualımıza. Bizdən soruşur ki, konstitusiyamızın hansı maddəsinin tətbiqi qaydası qanunla müəyyən olunur? Çətin bir sual deyil. Biz bunu icra hakimiyyətindən öyrənmişik. 101-ci maddə var bizdə. 101-ci maddə prezident seçkilərinin əsasları maddəsidir və prezident seçkilərinin əsasları maddəsində qeyd olunur ki, ən sonuncu bəndində qeyd olunur ki, bu maddənin tətbiq qaydası qanunla müəyyən olunur. Yəni maddə tətbiq olunmaq üçün xüsusi qanun var. Burada isə cavab C variantı. Baxırıq üçüncü sualımıza. Bizdən soruşur ki, konstitusiyaya əsasən aşağıda verilmiş icra hakimiyyəti başçılarının biri təqdimat əsasında vəzifəyə təyin olunur. Biz bilirik ki, 141-ci maddə Naxçıvan Muxtar Respublikasında yerli icra hakimiyyəti. Biz bilirik ki, Naxçıvan Muxtar Respublikasında icra başçıları Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədrinin təqdimatı əsasında prezident təyin edir. Düzdür, həm Azərbaycanın, həm Naxçıvan icra başçılarının zaten prezident vəzifə təyin edir, vəzifədən azad edir. Amma Naxçıvanda isə təqdimat olur. Ali Məclisin sədri təqdimat verir, prezident təyin edir. Çox adam burada Bakı şəhərini götürür, ikinci kateqoriya dövlət orqanıdır və Bakı şəhəri biraz belə deyim də Bakıda olduğu üçün bu kimi məntiqlə yanaşırlar. Yox, biz burada Naxçıvan Muxtar Respublikasının rayonlarını götürəcəyik və biz Bakı şəhərini yox, Ordubad rayon icra hakimiyyətinin başçısını götürəcəyik. Bakı şəhəri Xocavənd rayonu çox elə başa düşür ki, Qarabağ deyə bəlkə Xocavənd olar və yaxud da Yardımlı rayon, yəni adı Yardımlı olsun, Yasamal olsun. Bunlar belə deyim də 4-cü kateqoriya dövlət orqanlarıdır. Yəni təqdimatla deyil, təqdimatla ancaq Naxçıvan, Ordubad, Culfa, Şahbuz bu kimi rayonlar olsa biz bunu götürəcəyik. Və bizim növbəti sualımız, dördüncü sualımız bizdən nə soruşur? Sual tam oxunmur. Burada bəzi qeydlərimizi silək ki, biz səhifəni çevirəndə bizə rahat olsun. Ümumiyyətlə yoldaşlar, qanunvericilik belə bir şeydir ki, məsələn, tutaq ki, siz hazırlığa gedirsinizsə, sabah qanunvericilik dərsiniz varsa, mən sırf bu gün oxuyum, sabah üçün elə eləməyin. Qanunvericiliyi hər gün oxuyun. Bu fən, yoxsa siz sırf sabah dərsində mən sabah oxuyum, onda o qarışıq bir şey olur. Çalışın ki, qanunvericiliyi hər gün oxuyun. Və hər gün oxuyanda yenə yəni, hopmağı sevən bir fəndir. Yəni beynə hissə hissə hopmalıdır. Hə, bizdən soruşur ki, konstitusiyaya əsasən baş nazirə, vitse prezidentə və deputatlar üçün hər üçü üçün ortaq cəhət kimi verilə bilər. Yəni həm baş nazirə aid olsun, söhbət Azərbaycandan gedir. Həm deputatlara aid olsun, həm də vitse prezidentə aid olsun. Maraqlı bir sualdır. Baxaq. Deməli A variantına baxaq. Deyir ki, səlahiyyət müddəti ərzində baş nazir, vitse prezident və Milli Məclisin deputatları toxunulmazdır. Deməli bu toxunulmazlıq necədir, dəyərli yoldaşlar? Biz baş nazirin toxunulmazlığın Konstitusiyanın 123-cü maddəsində görürük baş nazirin. Biz vitse prezidentin toxunulmazlığına 106 üstü 1 belə bir maddə görürük və deputatın toxunulmazlığını isə 90-cı maddə görürük. Əslində bunların toxunulmazlığı, söhbət şəxsiyyət toxunulmazlığı təbii ki, səlahiyyət müddəti ərzində. Bir dənə fərq nədir bu toxunulmazlıqda? Fərq odur ki, xitam verəndə baş nazirlə vitse prezidenti vəzifəyə kim gətirib,
gətirən prezidentdir və bunun toxunulmazlığına sonda prezident xitam verməlidir. Amma Milli Məclisin deputatlarının toxunulmazlığına isə Milli Məclis xitam verməlidir. Baxaq bura. Deyir ki, A variantında səlahiyyət müddəti və bizdən doğrunu istəyir, orta cəhəti istəyir. Səlahiyyət müddəti ərzində baş nazir, vitse prezident, Milli Məclisin deputatları toxunulmaz yox, şəxsiyyəti toxunulmazdır. Və biz burada şəxsiyyəti sözün görmədiyimizə görə bunu düz kimi götürə bilmərik. Baxırıq B-yə. Baş nazir, vitse prezident, deputatlar cinayət başında yaxalama hallarından başqa tutula bilməz, doğru, cinayət məclisinə cəlb edilə bilməz, bilməz, barələrində məhkəmə qaydası intizam tənbih tədbirləri tətbiq oluna bilməz. Yox, intizam deyil bu. Bu inzibatidir. İnzibati olmadığına görə səhvdir. Qanunlar düzü, burada intizam yox, inzibatidir bu. Ona görə B də deyil sualımızın cavabı. Yenə baş nazir, vitse prezident, Milli Məclisin deputatları cinayət başında yaxalanırsa tutula bilər. Doğru. Belə olan halda deməli onu tutan orqan bu barədə dərhal baş prokurorluğa xəbər verir. Doğru, yəni məlumat olsa səhv olacaqdır. Bu doğrudur hələ ki. Baxaq digərinə. Baş nazir, vitse prezident deputatının toxunulmazlığına yalnız baş prokuror təqdimat verir, prezident tərəfindən xitam verilir. Yadınızdadır, maddəni sualı izah eləməmişdən öncə qeyd eləmişdim ki, deputatın toxunulmazlığına Milli Məclis xitam verir. Yəni, hamısına prezident tərəfindən xitam verilmir. Bu da yanlışdır. Və bizim burada doğru cavabımız C variantı. Maddələr də qeyd eləmişəm. Əgər özünüz də baxmaq istəsəniz, konstitusiyanın bu maddələrinə baxın. Gəldi 5-ci suala. Uyğunluq sualı. Birbaşa qüvvədə olan nədir bizdə? Bizdə birbaşa qüvvədə olan 71-ci maddənin 6-cı bəndidir. Maddə belədir, insan və vətəndaş hüquq və azadlığının təminatı. Azərbaycanda birbaşa qüvvədə olan, deməli, insan və vətəndaş hüquq və azadlığıdır. Baxaq bura, S. Deməli, birə S olacaq. Ən yüksək hüquq qüvvə, Azərbaycanda ən yüksək hüquq qüvvəyə malik olan konstitusiyadır. Konstitusiya, düzdürmü? Məcburi qüvvəyə malik olan nədir? Məcburi qüvvəyə malikdir, bu da 130-cu maddənin 9-cu bəndidir. Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsinin qərarları. Yəni, 3-ə də D uyğun gəlir, hələ ki, birbaşa qüvvəyə malikdir. Deməli, yoldaşlar, 147-ci maddəmiz var, 147-ci maddəmiz. Azərbaycan Respublikasının Konstitusiyasının hüquqi qüvvəsi. Orada 3 bənd adı çəkilir. Qeyd olunur ki, Konstitusiyamız ən yüksək hüquqi qüvvəyə malikdir. Konstitusiyamız birbaşa hüquqi qüvvəyə malikdir. Qanunverici sisteminin əsasıdır. Baxın burada zəhmət olmasa 2 ilə 4-ə. Görürsünüz, 2 ilə 4-ə. Biz 2-yə burada A-da götürə bilərik. Konstitusiya düzdürmü? Biz 2-yə burada D-də götürə bilərik. Həmçinin 4-də də A-da götürə bilərik, D-də. Deməli, biz D ilə A ilə bu sualın cavabını tapa bilmərik. Biz digərlərindən tapmalıyıq. Məsələn, biz 1-ə S tapdıq. Baxaq, 1-ə S harada var? Elə bir dənə B-də var. Düzdür. 1-ə S, deməli, 2-ə D-yə əlavə eləyiblər. 2-ə D-yi. 4-də də A-yı. Və yaxud da yer dəyişmə də ola bilərdi. 2-ə A, 4-də D. Sadəcə, bizə uyğun gələn elə variant ancaq B-di deyə biz burada B-yi götürəcəyik. Növbəti sualımıza keçirik. Bizdən nə soruşur? Bizdən soruşur ki, prezidentlərə namizədlərə aid tələblər sırasında verilə bilməz. Düzdür, prezidentlərə namizədlər və yaxud da digərlərinə tələblər asandır, amma burada daha çox söz oyunu ilə görürsünüz ki, bizi çaşdırırlar və biz istədiyimiz nəticəni biraz gec alırıq və yaxud da ala bilmirik. Onun üçün də bu məsələlərdə diqqətli olun. Bizdən doğru olmayanı soruşur, yəni doğru sırada olmasın, yanlış soruşur bizdən. Baxaq bura, deməli, yoldaşlar, bu 100-cü maddəyə aiddir, namizədlərə aid tələblər prezidentə, 100-cü maddədir. Burada qeyd olunur ki, Azərbaycan Respublikasının ərazisində 10 ildən artıq yaşayan vətəndaş. 10 ildən artıq yaşayan deyil, 10 ildən artıq daimi yaşayan. Yəni, daimi 10 il mütəmadi olaraq Azərbaycan Respublikasının ərazisində olsun. Və bizdən doğru olmayan variantı soruşur və burada cavab A olacaq. Söz yox, digər variantlara da biz baxacaq, amma burada cavabımız 6-cı sualda A olacaq. Baxaq digər variantlara da, görək digər variantlara bizi nə gözləyir.
Digər variantlar seçkidə işlətmə hüququna malik olmalıdır. Ağır cinayətə görə. Məsələn, cinayət yazsa yanlışdır. Yəni, çünki orada ağır cinayət var. Yəni, cinayət törətmiş şəxs prezident ola bilər. Bəli, ağır cinayət görə məhkum olmayan, bu B-də problem yoxdur, düzdür. Başqa dövlətlər qarşısında öhdəlik olmamalıdır. Ali təhsilli olmalıdır, bu da doğru. İşli vətəndaşlığı olmamalıdır, bu da doğru. Və bizim yanlış variantımız nə oldu? 6-cı sualda yanlış variantımız A. Niyə görə? 10 ildən artıq daimi sözü yoxdur, daimi. Və buna da baxmaq üçün Konstitusiyamızın 100-cü maddəsinə baxa bilərsiniz. Keçək 7-ci suala. Bizdən soruşur ki, Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin həll etdiyi məsələlərə aid deyil. Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin həll etdiyi məsələlər Konstitusiyamızda 139-cu maddə göstərilib. Düzdürmü? Bizdən yanlışı, yəni aid olmayanı götürəcəyik. Naxçıvan Muxtar Respublikasının Nazirlər Kabinetində etibar məsələsi nədir? Bəli, 6-cı bənddə göstərilib, 139-un 6-cı bəndindədir. Baş nazirin vəzifəyə təyin və vəzifədən azad edilməsi, bəli, bu da düzdür. 139-un 4-cü bəndində göstərilib. Sonra Naxçıvan Muxtar Respublikasının büdcəsinin təsdiqi. Bəli, 2-ci bənddə göstərilib. Bu da doğrudur. Naxçıvan Muxtar Respublikasının ətraf mühitin qorunması. Ətraf mühitin qorunması həll etdiyi məsələ deyil, ümumi qaydadır. Yəni 138-ci maddəyə aiddir. Naxçıvan Muxtar Respublikasının müəyyən etdiyi ümumi qayda. 138-in siz belə deyim 5-ci bəndinə baxsaz, orada ətraf mühit qeyd olunur. O, həll etdiyi məsələ yox. Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin müəyyən etdiyi ümumi qayda olduğuna görə bizim cavabımız D variantıdır. Yəni, həll etdiyi məsələ deyil. Sonra, 8-ci sual. Bizdən soruşur ki, Nazirlər Kabinetinin üzvlərinə aid tələblər sırasında verilə bilməz. Yəni, nazirdir, baş nazirdir, digər mərkəzi icraçı orqanının rəhbəridir və bunlara bu tələb olunmalıdır. Yəni, bu yanlışdır. Baxaq. Elə baxaq A variantı. Ümumiyyətlə, bunu deyim sizə, bu tələb məsələsi Konstitusiyamızın 122-ci maddəsində göstərilib. Üzvlərə aid tələblər. Baxaq A, baş nazir heç bir başqa seçkili vəzifə tuta bilməz. Bəli, seçkilidir, təyinatlıdır, bu kimi vəzifə tuta bilməz. Bizdən yanlış istəyirdi oradan. A deyil bizim sualımızın cavabı. Sonra bizdən soruşur ki, baş nazirin müavinləri, deməli, pedagoji heç bir sahibkarlıq, kommersiya və digər ödəniş fəaliyyətlə məşğul ola bilməz. Yox, elmi pedagoji yaradıcılıq istisnadır. Elmi, pedagoji və yaradıcılıq istisnadır. Yəni, baş nazir, baş nazirin müavini, digər mərkəzi icraçı orqanların rəhbərləri, nazirlər, bunlar elmi pedagoji fəaliyyətinə, məsələn, müəllim kimi dərs deyə bilərlər. Bunlara belə bir qadağa yoxdur. Bizdən nəyi soruşur? Yanlışı soruşur. Həmin sırada verilə bilməz. Cavab B-dir. Yenə də hər ehtimala C-yə də baxaq. Deməli, təhsil naziri heç bir başqa təyinatlı vəzifə tuta bilməz. Bəli, tuta bilməz. Sonra Dövlət Sərhəd Xidmətinin rəisi elmi fəaliyyətə məşğul ola bilər, məşğul ola bilər. Ola bilməz olsa da səhv olardı. Və bizim burada həmin sırada verilə bilməz soruşursa, bizim doğru cavabımız B variantıdır. Baxaq 9-cu suala. Bizdən soruşur ki, səhvi, yəni yanlışı göstərin, səhv variantı göstərin. Düzdürmü? Yoldaşlar, baxaq. Deməli, prezident icra səlahiyyətlərinin həyata keçməsinin təşkili məqsədilə Nazirlər Kabinetini yaradır. Aha, Nazirlər Kabinetini yaradırsa, bu 114-cü maddənin 1-ci bəndidir. Yəni, Nazirlər Kabinetinin statusu maddəsidir bu. Və bundan da əlavə, Nazirlər Kabineti prezidentin ali icra orqanıdır. Yox. Deməli, yoldaşlar, icra hakimiyyəti 4 qrupa bölünür. 1-ci qrup prezidentdir. Prezident ali icra orqanıdır. 2-ci qrup Nazirlər Kabinetidir. Nazirlər Kabineti yuxarı icra orqanıdır. 3-cü qrup gəlir. 3-cü qrup mərkəzi icra hakimiyyəti orqanları. Bura aiddir nə? Bura aiddir nazirlik, nazirliklərə bərabər komitə, komissiya, agentlik, xidmət idarəyə nazirlik səviyyəsində olan və ən əsası, daha doğrusu ən axırıncı yerli icra hakimiyyəti orqanlarıdır. Məlum məsələdir, Yasamal rayon icra hakimiyyəti, Qusar rayon icra hakimiyyəti və s. Yəni prezidentin ali icra orqanı yox, yuxarı olmalıdır bura. Ali yox, yuxarı. Yuxarı olsaydı düz olardı. Çünki ali özü prezident özüdür. Və bizdən yanlışı deyirsə, elə yanlış A variantdır. Biz yenə də buna uymuruq. Hər ehtimala həmişə ümumiyyətlə yadınıza saxlayın qanunvericilikdə.
düzgün cevabı tapsanız da ola bilsin ki siz orada elə bir cümlə, elə bir söz, bəzən bir virgül belə fikri dəyişir. Yəni elə bir düzgün cevabı tapsanız belə mən belə özüm digər variantlara baxıram.